یا زهرا عزیزی به محرم جلو خانم زینب و یمان جنر قباخ دان یا زهرا خانم فاطمه صغرا روزسی یعنی یوریون آرامشی دو روزه مریضلر بیر نیت eləyir sizə mən qurban olum. Giriftarları, o ürəkdə müşkülü olanları. Bəzi müşkülər var, adam öz nənəsinə də deyə bilmir. Adam öz uşağına da deyə bilmir. Hamızdan iltimasu dua varım da.